Aletleri Eradan evvel 5. 3. milliye aitti. Duzların dövülmesi için istifade edilirdi. Naxçıvangala 632-652-ci illərdə müdafiə məqsədi ilə yaradılmışdır. Qala daha sonra işğalçı hücumlara məruz qaldığına görə dağıdılmış və yenidən 2010-cu ildə bərpa edilmişdir. 2013-cü ildə Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Cənab Vasif Talıbovun Naxçıvangala Tarix Memarlıq Muzey Kompleksinin yaradılması haqqında sərəncam olmuşdur. 2014-cü il aprel ayının 7-sində isə Naxçıvangala Tarix Memarlıq Muzey Kompleksinin açılışı olmuşdur. Müzeyimizə demək olar ki, il ərzində 86.000 bu il qonaq gəlibdir. Onların çoxu turistdir. Yəni, turistlər istər İngiltərədən, Fransadan, Moskvadan, Türkiyədən, İrandan, bir çox digər xarici ölkələrdən turistlər müzeyimizi ziyarət edirlər. Müzeyimizdə isə onların ən çox diqqətini cəlb edən Azərbaycanın Naxçıvan bölgəsinə aid olan milli geyimləri, Naxçıvan xalçaçılıq məktəbinin nümunəsi olan xalçaçılıq sənətləridir. Aynen.